Bu gün sizə Davud Peyğəmbər aleyhissalam haqqında danışacağıq. Onun zamanında bir qadın var idi. Paltarlar toxuyardı və hər gün toxuduqlarını bazara aparıb satardı. Bununla da həmin gün üçün uşaqlarını doyurmağa yemək ala bilərdi. Bir gün yenə o bazara gedirdi. Birdən bir qartal gəldi və onun toxuduqlarını qoparıb apardı. Beləcə həmin gün qadının uşaqlarını doyurmağa heç nəyi qalmadı. Qadın Davud aleyhissalamın yanına getdi. Onun qarşısına çıxdı və dedi: Allah ədalətlidir, yoxsa ədalətsiz? Davud Peyğəmbər isə bu necə sualdır deyə təəccüblə fikirləşməyə başladı. Sonra qadın başına gələnləri Davud Peyğəmbərə danışdı. Mən övladlarımı toxuduqlarımla doyururam. Mənim əlimdə olan təkcə şey budur. Bu gün isə bir quş gəldi və bütün toxuduqlarımı məndən aldı və uçdu. İndi mənim övladlarımı yedizdirməyə heç nəyim yoxdur. Allah ədalətlidir ya ədalətsiz? O bunu deyərkən, bir neçə kişi bir yerdə əllərində böyük bir kisə qızılla içəri girdilər və qızılı Davud aleyhissalamın qabağına qoydular. Onlar yad edilər və heç kim onları tanımırdı. Və onlar Davud Peyğəmbərə belə dedilər: Bunu sizə gətirmişik. Allah üçün bir sədəqədir, kimə istəyirsiniz paylayın. Davud aleyhissalam onlardan soruşdu: Bu pulların hekayəsi nədir? Yəni, nə üçün bunu verirsiniz? Bu necə baş verdi? Niyə bu qədər qızılla bura gəlirsiniz ki? Onlar dedilər ki, biz tacirik və dəniz boyunca gəzib səyahət edirik. Biz dənizdə olarkən birdən böyük bir fırtına qopdu və bizim gəminin yelkənini cırdı. Bizi okeanın ortasına sovurdu. Biz Allaha əhd etdik ki, bizi bu narahatçılıqdan azad etsin, biz də əvəzində gəmidəki hər şeyi Allah xatirinə paylayacağıq. Və həmin vaxt bir quş gəldi və biraz iplik material və toxuma şeyləri tulladı. Biz onunla yelkənimizi təmir edə bildik və gəmi bizi sağ-salamat bura, sizin yanınıza gətirdi. Beləcə biz Allaha verdiyimiz sözümüzü yerinə yetirməyə gəlmişik. Davud aleyhissalam qadına baxdı və soruşdu: Allah ədalətlidir, ya ədalətsiz? Sənin quruda da, dənizdə də çalışan Rəbbim var. Allah ədalətlidir, ya ədalətsiz? Və bütün qızılı o qadına verdi. Bəzən Allahın planı çalışırmış kimi görsənmir. Bəzən bizə elə gəlir ki, hər şey bizə qarşıdır. Hətta hərdən Allahın planını sorğuluyuruq. Allahım, niyə mən? Mənə nə edirsən? Nə etmişəm ki, başıma bunlar gəlir? Bu ümmət nə edib ki, başlarına bu qədər müsibət gəlir? Biz bunu çox vaxt soruşuruq. Hamımız həssas oluruq belə zamanlarda. Ancaq bir şeyi hər zaman ağlımızda saxlamalıyıq. Onun planı vardır və Allah plan quranların ən yaxşısıdır. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.